Altən məndən soruşanda ki, Orxan müəllim, sizinlə self-study işləmək nə qədər zamanımız alacaq? Və mənim cavabım həmişə eynidir. Təxmini il yarımından 2 ilə qədər. Və belə bir sual təkrar verilir ki, əgər gündə çox çalışsam, o vaxtı azalda bilərəm, yəni tez bitirə bilərəm. Onda dostlar, bu məsələyə istira məydanlıq gətirəm. Birincisi ondan ibarətdir ki, gündə həddindən artıq çox çalışmaq o anlama gəlmir ki, sən prosesi tez qotara bilərsən. Niyə görə? Çünki xüsusilə insan beynindəki o neyronların iş prinsipini dərk edən insanlar bilir ki, elə şeylər var ki, həqiqətən də o bizdən zaman alır. Baxın, mən bu misalla həmişə hər nə qədər doğru misaldır bilmirəm, amma göstərməyi sevirəm ki, məsəl üçün sən oturursan, çoxlu yemək yeyirsən və mədənə deyirsən ki, tez elə bunları yaxın 30 dəqiqə ərzində mənim üçün həzm elə. Yəni mədə sənin dediyinə qulaq asacaq mı? Ümumiyyətlə mədə insanın iş orqanları insanın dediyi iləm otururdur. Əsla. Onun işləmə prinsipi vardır. 20 saat, 24 saat tam keçməldi ki, o həzm sistemi tamamlanmasın. Baxın, beyin də belədir. Beynin də həzm etmə prinsipi və vaxtı vardır. Onlar yoldaşlar, biz boşuna özümüzə vaxt limiti qoymaqla əslində özümüzə yaxşılıq etdiyimizi düşünürük, amma tam tərsnəsi baş verir sənə zəstress yaradırsan. Çünki mümkün olmayan bir şeyi özündən istəyirsən. Və biz artıq bilirik ki, klassik psixologiyada belə bir düstur var ki, qoyulan gözlənti ilə reallıq əgər üst-üstə düşmürsə, o zaman məyusluq başlayır. Və bu məyusluq uzun müddətçə hətta depressiyaya dönüşə bilər və özgüvənsizliyi yaradır. Məs bizim bu günlərdə ölkədə illərdir dil öyrənməyə çalışıb, amma bunu bacarbi yəni insanların əzizə çəkdiyi məqam budur. Oyurun mən insanlara həmişə tövsiyə edirəm. Birincisi hara pələsirik, niyyət eləsirik. Baxın, bu zaman sağlam olsun, onsuz da gəlib keçir. Deyək ki, xatırlırsınız, dünənləri 2020-ci ildə pandemiya idi. Bu gün artıq 2023-cü ildəyik. Bu sözləri mən o vaxtda deyirdim. Və kimlər ki 2020-də bax başladı artıq demək olar ki 3 ilərini tamamlıblar. Normal şəkildə də ingilis dilini dinləyib başa düşürlər və ünsiyyətləri də öz yerində. Amma kimlər çəhələ həmin vaxtda tələsirdilər. Həmin dövrdə də 3 aya, 4 aya, 5 aya dil öyrənməyə çalışırdı. Əminəm ki bu gündə də həmin o gözləntiləri doğrulmayıb hələ də bəlkə də kurs axtarışındadılar. Yəni biz tələsməklə özümüzə xeyir yox, ziyan vurmuş oluruq. Ənərlə dostlar baxın bəzi hallarda hətta məndən bir tələb kimi edirlər. Müəllim necə edə bilərəm? Bu edə bilmirsən. Aydınlım sən sadəcə səbirli olmalısan. Və ya da ki fərqli bir cümlələr eşidirəm bəzən ki mən 1 il vaxtım var xariciyə gedəcəm, 3 ay vaxtım var intervyaya daxil olmaq. Yoldaşlar sənin məqsədin nə olmasından asılı olmayaraq bu demək deyil ki sən 3 ay istəsən 3 ay öyrənəcəksən, falan kəsən 1 il vaxt var, o bir il öyrənəcək çaşı belə olardı və mən də çıxıb burada 2 ildir məzdim. Mən də deyərdim ki, 3 ay, 4 ay və təbii ki, kifayət qədər necə deyirlər, mənə inanan və müraciətdən tərəbül olardı. Amma bu baş verməyəcək. Mən umsuz da bilirəm ki, o qısa müddətli vəd verənlərə inanan insanlar bir nöqtədən sonra umsuz da qayıdır. Bax, bu işi tamamlamaq üçün kifayət qədər səylərlən başqa olacaqlar. O yerdə xülasədir dostlar, dil öyrənilməsi digər bütün bacarıqlar kimi zaman, səbir və davamlı çalışmaq tələbidir. Hərbinizə uğurlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.